Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi, Azərqaz İstehsalat Birliyi, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi, Şamaxı rayon icra hakimiyyətinin dəstəyi, internat məzunlarının Sosial İnteqrasiyası Gənclər İctimai Birliyinin təşəbbüsü ilə icra edilən Tənha Anaların Sosial İnkişafına Dəstək layihəsi çərçivəsində Şamaxıda sosial müəssisə açılıb. Açılış tədbirində Dövlət Məşğulluq Agentliyinin sədri Mustafa Abbasbəyli, Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev, Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədrinin birinci müavini Natiq Həsənov, internat məzunlarının Sosial İnteqrasiyası Gənclər İctimai Birliyinin sədri Araz Əhmədov və digər rəsmilər iştirak ediblər. Ümumiyyətlə, qeyd etmək lazımdır ki, bugünkü tədbir xüsusi əhəmiyyət kəsb edir. Çünki 4 dövlət qurumu birlikdə və 2 özəl təşəbbüs, yəni bir Kommersiya Bankı və bir İctimai Birlik birlikdə xüsusilə əhəmiyyət kəsb edən bir layihənin icrasını həyata keçirdir. Məsələ burada sosial müəssisənin yaradılmasından gedir. Sosial müəssisə, sosial sahibkarlığın bir tərkib hissəsidir və biz nazirlik olaraq, agentlik olaraq sosial müəssisələrin yaradılmasında kifayət qədər maraqlıyıq. Çünki sosial müəssisələrin yaradılması həssas kateqoriyadan olan şəxslərimizin, yəni əlilliyi olan şəxslərin, şəhid ailələrinin, müharibə əlillərinin və digər həssas kateqoriyada olan şəxslərimizin məşğulluğunun təmin olunması baxımından xüsusi əhəmiyyət kəsb edir. Qeyd edilib ki, sosial müəssisənin istifadəyə verilməsində məqsəd tənha anaların sosial həyatda fəal iştirakını gücləndirməyə kömək etmək və qadınların iqtisadi sosial təşəbbüslərini planlaşdırmaq və əlaqələndirmək, sahibkarlıq fəaliyyətini inkişaf etdirmək üçün geniş imkanlar yaratmaqdır. Layihə çərçivəsində ilk olaraq uşaqlarını tək böyüdən və çoxuşaqlı anaların seçimi aparılıb. Uyğun namizədlərə Kiçik və Orta Biznesin İnkişaf Agentliyi tərəfindən biznes təlimləri keçirilib və təlimin sonunda qiymətləndirmə aparılıb. Layihəyə cəlb edilmiş şəxslərə Dövlət Məşğulluq Agentliyinin banklarla birgə icra etdiyi özünə məşğulluğa dəstək layihəsi çərçivəsində dərzilik fəaliyyəti üzrə avadanlıqlar təqdim edilib. Tərəfdaş qurumlarla birlikdə layihəyə qoşulduq. Layihənin reallaşmasında bizim əsas rolumuz ondan ibarət oldu ki, burada təmsil olunan analarımızı müxtəlif, belə deyək, zəruri təlimlərə cəlb elədik. Bölgədə bizim agentliyin strukturuna daxil olan kiçik və orta biznesin inkişafı mərkəzi var. Hansı ki, burada məqsəd sahibkarları və sahibkar olmaq istəyənləri bilik və bacarıqların artırılmasına yönəlik onların ehtiyaclarını qarşılamaqdır. Ötən ilin may ayından etibarən artıq bizim KOB İnkişaf Mərkəzimizi bu bölgədə fəaliyyət göstərir. Burada sahibkarlıq fəaliyyəti ilə məşğul olan və sahibkar olmaq istəyən subyektlərlə onların təlim ehtiyaclarını qarşılayır. Müxtəlif biznes yönümlü təlimlərə cəlb olunur və çox xoşdur ki, biz bu sosial müəssisənin ərsiyə gəlməsi zamanı belə bir ehtiyacın qarşılanmasını təlim ehtiyacının qarşılanmasını bizim KOB İnkişaf Mərkəzimiz vasitəsilə həyata keçirdik. Azərqaz İstehsalat Birliyinin bazasında olan məkanlardan biri təmir edilərək, sosial müəssisə formasında layihə iştirakçılarının istifadəsinə verilib. Növbəti mərhələdə müəssisədə istehsal olunacaq məhsulların satışına yerli qurumlar dəstək göstərəcək. Sosial müəssisə adından da məlum olduğu kimi sosial müəssisə işində bu gün bizim iştirakımız daha çox qürur vericidir. Bu, hər bir Azərbaycanlının mənə elə gəlir ki, bu işdə bir dəstəyi olmalıdır. Biz də bir dövlət təşkilatı olaraq, Sokar Azərqaz İstehsalat Birliyi olaraq bu işdə fəal iştirak etdik. Burada əlbəttə ki, internat, gəslər birliyi, istimai birliyinin də xüsusi rolu vardır. Çünki ideya onlarındır. Burada həmin ideyaya 4 dövlət təşkilatı, o cümlədən 2 sahibkar dəstək olmuşdur. Ona görə də bu işləri mənə elə gəlir ki, daha çox gələcəkdə digər regionlarda da, rayonlarda da tətbiq etmək lazımdır. Çünki burada elə insanlar bu günlərim işləyəcək ki, onlar tənha insanlardır. Onlara dəstək olmaqda biz nəinki dövlət qurumları, hər bir Azərbaycan vətəndaşının borcudur. Dərzilik sahəmiz. Bütün paltarlara, pərdə, pastel, kişi paltarı, qadın paltarı, toy paltarı, yəni belə şeylər. Bundan sonra yəni sifarişlər aldığımız aldığımız sifarişlər təqdirdə bizim də hazırlayıb sifariş müştərilərimizi razı salmaqdır fikir. İnşallah. Neçə xanım var burada? 10 xanım var inşallah ki, böyük bir fabrikimiz olar Allahın köməkliyi ilə. 10 qadın 100 olar, böyüyər, inkişaf eləyər, dünya bazarına çıxarıq. İnşallah. Zəhməti olan hər bir insana təşəkkürümüzü bildiririk. Biz sizə təşəkkür edirik. Çox sağ olun. Amin.
Nərgiz Zəhiyayeva, Rəşad Aydın, İnteraz, Şamaxı.